Dövlətimizin başçısı Mövhüd Çavuşoğlu'na ölkəmizdə böyük hörmət bəsləndiyini vurğulayaraq, onun bütün dövrlərdə Azərbaycanın yanında olmasını yüksək qiymətləndirdiyini bildirdi və xalqımızın bunu çox dəyərləndirdiyini qeyd etdi. Prezident İlhaməliyev vurğuladı ki, xüsusilə 2-ci Qarabağ müharibəsi zamanı Mövhüd Çavuşoğlu müntəzəm olaraq çox önəmli açıqlamalar verərək bütün dünyaya Türkiyənin səsinə çatdırıb ki, Azərbaycan tək deyil, Türkiyə onun yanındadır. Bu açıqlamalar öz növbəsində Azərbaycanın işinə qarşıma gün yəni, qüvvələrin qarşısının alınmasında önəmli rol oynayıb. Dövlətimizin başçısı bu gün Azərbaycan-Türkiyə birliyinin daha da güclənməsinin önəmini qeyd edərək bildirdi ki, hazırda dünyada, o cümlədən Cənubi Qafqazda proseslər çox təhlükəli istiqamətdə gedir və bununla bağlı Azərbaycan haqlı olaraq öz narahatlığını ifadə edir. Belə ki, Cənubi Qafqaz üçüncü zilan plan gələcəkdə böyük fəlakətə gətirə bilər. Azərbaycan prezidenti qeyd etdi ki, Qarabağ'ı işğaldan azad etməyimiz xüsusilə keçən ilin sentyabrında hafta keçirdiyimiz antiteror əməliyyatı bəzi qüvvələri narahat edib. Mən hər zaman deyirdim və deyirəm ki, biz haqq yolundayıq. Öz əzəli torpaqlarımızı bütün beynaxaq qanunlar çərçivəsində hərbi yolla azad etmişik vurğulayan Prezident İlham Əliyev qeyd etdi ki, o vaxtdan bu günədək bizə olan təzyiqlər durmadan davam edir. Avropa parlamenti təhqirlə dolu çirkin qətnamələr qəbul edib. Aşqva nümayəndə heyətimizi səsvermə hüququndan məhrum edib. Bunlar çox mənfi fəsaddlara gətirə biləcək addımlardı və bunun yeganə səbəbi Qarabağı işğaldan azad etməyimizdir. Bu gün Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan arasında Brüsseldə keçiriləcək üçtərəfli görüşə toxunan dövlətimizin başçısı bildirdi ki, bununla Cənubi Qafqaz üçün növbəti təhlükə mənbai yaradılır. Halbu ki, son günlər həm ABŞ-nin, həm də Avropa İttifaqının yüksək vəzifəli şəxsləri onların təşəbbüsü ilə baş tutan telefon danışıqları əsnasında bizi inandırmağa çalışmışlar ki, bu görüş Azərbaycanın əleyhinə deyil. Prezident İlham Əliyev qeyd etdi ki, lakin biz bunun Azərbaycanın və Cənubi Qafqazda işbirliyinin əleyhinə olduğunu bilirik. Bu ayrıcı xətlərin yaradılması və ölkəmizi təcrid etmək məqsədi güdür. Dövlətimizin başçısı bir daha qeyd etdi ki, keçən ilin sentyabrından indiyədək Avropa parlamentinin, Avropa Şurasının Azərbaycan əleyhinə bəyanatlar verməsi Ermənistanı Cənubi Qafqazda Bir silahlı forpost kimi yaratmaq cəhdləri gələcəkdə çox böyük fəsaddlar törədəcək. Buna görə biz bununla bağlı ABŞ və Avropadakı tərəfdaşlarımıza xəbərdarlıq etmək üçün açıqlamalar verdik. Geosiyasi vəziyyətin dəyişdiyini deyən prezident İlham Əliyev belə bir şəraitdə Azərbaycan-Türkiyə birliyinin hər zaman olduğu kimi bu gündə güclü olmasının vacibliyini qeyd etdi və bu birliyi pozmaq istəyənlərin arzularının puç olacağına əminliyini bildirdi. Xoş sözlərə görə minnətdarlığını ifadə edən Məvlud Çavuşoğlu Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Recep Tayyip Erdoğan'a çatdırmağı xahiş etdi. Mövlud Çağırsoğlu hər zamanki kimi bu dəfə də doğma Azərbaycanında olmalarından böyük sevinç hissi keçirdiklərini dedi. O, İlham Əliyevi prezident seçkilərində inamlı qələbə münasibəti ilə təbrik edərək bunu Azərbaycan xalqının dövlətimizin başçısına Qarabağda zəfər qazanan ali başkomandan kimi yüksək etimadının təzahürü olduğunu dedi. Azərbaycan prezidentinin and içmə mərasimindəki çıxışında Türk dünyasını bizim bir ailəmiz adlandırdığını qeyd edən Məvlud Çavuşoğlu vurğuladı ki, dövlətimizin başçısının bu çıxışında Türk dünyasının birliyi ilə bağlı dediyi çox dəyərli fikirlər Türk dünyasında böyük məmnunluqla qəbul olunub. Məvlud Çavuşoğlu vurğuladı. Siz dünyada önəmli bir liderisiniz və sizin Türk dünyasının güclənməsi istiqamətində atdığınız addımlar bütün Türk dünyasına bəllidir. Prezident İlham Əliyev qeyd etdi ki, həqiqətən də Türk dünyası bizim bir ailə bizdir və biz bu istiqamətdə çalışmalıyıq. Məvlud Çavuşoğlu dedi ki, Azərbaycanın Qarağaq zəfərini həzm edə bilməyən qüvvələr var və onlar bu istiqamətdə öz siyasətlərini aparmağa çalışırlar.